Salam, hörmətli kanal izləyicilərimiz. Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 1-ci mərtəbəsində 83 kvadrat belə bir gözəl təmirli mənzilimiz 3 otaqdır. İlk öncə sizin mənzilin qonaq otağı ilə tanış edeyim. Qonaq otağı geniş. Geniş bir qonaq otağı var. Qonaq otağından bir dənə bax belə detski uşaq otağı var. Hatırladım ki, mənzil əşyalı satılır. Mənzil kubcalıdır. Ötekaya yararlıdır. Mənzilin digər yataq otağı. Mənzildə sanızı qovşağı ayrı-ayrıdır. Bu bir sanızı. Bu da digər sanızı qovşağıdır. Gözəl bir geniş mənzildir və geniş də mətbəxi var mənzil. Mətbəxdə kuxna mebeli, stol, stul. Mənzilimiz tam əşyalı satılır, qubcalıdır. Mənzil barədə digər nə suallarınız olsa elanın altında əlaqə nömrələri yazılıb, onlarla əlaqə saxlayarsınız.